YouTube kanalımın izləyiciləri. Əşyalı evdir, əşyaları ilə birlikdə satılır. 4 otaqdır, sənədi də paket kupçadır. Çox super evdir. 3 sot torpağın içindədir əziz dostlar. Yerdən kürsülüdür, qoşağı daşdan tikilib. Çox gözəl evdir, çox qəşəng evdir. Evdəki bütöv istipoldur. Bütöv istipoldur əziz dostlar. Bax, həyətini göstərim sizə. Həyətində belə manqalnisi varıdır. Hara istədin daşıya bilirsən. Söhbətgahıdır, yəni bisetkasıdır. Əkin əkmək üçün solda, sağda yer saxlanılıb. Çox gözəl evdir, çox qəşəng evdir əziz dostlar. Baxın. Baxın dostlar, bax bura bisetka hissəsidir. Pultla asılıb bağlanan jalüzlü qapıdır. Baxın, bax belə bir evdir. 120 kvadratdır əziz dostlar. 120 kvadratdır, evin də arxasına keçmək üçün evin sol hissəsindən yer saxlanılıb. Yenə deyirəm, balkonlu evdir. Balkonu belə, yəni istipoldur. Pəncərələr hamısı qara pəncərələrdir. Baxın. Buranı da gələcəkdə cam balkon eləyə bilərsiniz. Evin ətrafı yaşayış yerləridir. Baxın əziz dostlar. Görürsünüz, çox gözəl evdir. Mətbəxdən balkona, balkondan mətbəxə keçmək olur. Bura evin geniş koridorudur əziz dostlar. Geniş koridordur. Ev yenə deyirəm, bütöv istipoldur. Girişdə bax belə bir şeyimiz var. Xalçamız var, listur var. Koridor hissənin girişidir. Zalı göstərim sizə. Bura dostlar evimizin zalıdır. Zalda nələr görürsünüz, hamısı qalır. Dostlar, hamısı qalır. 0.5 atmamışam. Radnoy kamera ilə çəkirəm, göstərirəm sizə. Baxın. Belə bir evdir. Bura oldu evin zal hissəsi. Gəlirik belə. Bura evimizin mətbəxidir əziz dostlar. Baxın. Bura evimizin mətbəx hissəsidir. Evdə su, işıq, qaz daimidir. Kəsilmə söhbəti yoxdur əziz dostlar. Bax, burada bir dənə yataq otağıdır. Pərdələri, lüstrları yerində. Bura evimizin hamam tualetidir. Duş kabini, hər bir şey yerində. Baxın, belə maraqlı şeylər qoyublar. Baxın, burada da bir dənə yataq otağıdır. Pərdəsi, lüstru yerində. Böyükdür, otaqların hamısı böyükdür. Dostlar, mən 0.5 atmamışam. 0.5 atsam siz belə görəcəksiniz. Radnoy kamera ilə çəkib göstərirəm ki, hər bir şeyi aydın şəkildə görəsiniz. Burada da dostlar evin bir yataq otağıdır. Yataq otağının içində burada da hamam tualet var. Otağı göstərim sizə. Baxın, bax belə bir otaqdır. Dostlar, evimiz 4 otaqdır. 3 sot torpağın içində tikilib. Paket kupçadır. Qiyməti 134 min manatdır. 134 min manatdır. Nağd alıcıya qiymətdə endirim olunacaq. Ünvan Savalan qəsəbəsi. Sabunçu rayonu Savalan qəsəbəsində.